çıxışlar eləyim. Xahiş edirəm, bəyəmin əyləşdirmə. Əziz qonaqlar, mən çıxışı məhz bu vaxta saxladım ki, tələsən qonaqlar, rəqs edənlər, uzaqdan gələnlər yola salaq, ondan sonra əlbəttə ki, çıxışlarımızı edəcəyik. Bu günləri biz mümin bir qardaşımızın toy mərasimində iştirak edirik. Fərid bəy imanlı, ixlaslı gənclərdəndir. Allah imanımı kamil eləsin. Fərid bəy, xahiş edirəm, əyləş göz taxtacında, çox xahiş edirik. Xanımınla sənə xoşbəxtlik arzu edirəm. Mən istəyirdim ki, məni Rəvab Elif məclisinə dəvət etmişsən, mən də bu mömin toyundan bir iki çıxışlarımı edim inşallah sizlərin şərəfinə. Fərid bəy, Həzrəti İmamı Əleyhissəlam günlərin bir günündə yaxınlaşır Rəsulallaha, deyir, ya Rəsulallah, müşkülüm var, mənim üçün bir dua edin. Peyğəmbərimiz iki rükət namaz qılır, səcdəyə gedir, qalxır ayağa, əl açır, deyir, ay Allah, sənə ant verirəm Əlinin həqqinə, Əliyə kömək ol. Həzrəti İmam Əleyhissəlam qayıdır, ya Rəsulallah, bu nə duadır etdiniz? Mən sizə xahiş etdim, mənim üçün dua edəsiniz. Amma siz mənim həqqimə ant verdiniz Allaha. Rəsulallah qayıdır, ya Ali, sağa baxdım, sola baxdım. Önə baxdım, yuxarı baxdım, hayana baxdım, Allah yanında sənin həqqindən üstün bir həqq görmədim. Onun üçün Allahın sənin həqqinə ant verdim. Bir şuara yazmayın artıq bu qədər cansız əsər, əsərin canı hanı, orada əli yoxdur əgər. Bəli, məhz bugünkü toyda Həzrəti Əleyhissəlamdan Xanım Zəhradan danışmaq, Əhl-i Beytdən danışmaq laf yerinə düşürdü. Çünki harada İmam-ı Əleyhissəlamın adı çəkilir, Xanım Zəhranın adı çəkilir, o məclis daha əfiyyət olar, daha bərəkət olar. Mən Həzrəti İmam-ı Əleyhissəlamın həqqinə ant verirəm, ya Allah. Xanım Zəhranın bilinməyən qəbrin hörmətinə ant verirəm. Bu günləri bir mümin qardaşımızın toyunda iştirak edirik. Bu mümin qardaşımızın nə günahları var, onun günahları üstündən qələmi əhlini çək. Əhl-i Beyt hörmətinə bu iki gəncin günahlarını bağışla, hətta bütün cavanlarımızın günahlarını bağışla. Həzrəti İmam Hüseyin aşiqlərindən Allah qərar versin bizləri. Fərid bəy, sənin şərəfinə deyirəm bu çıxışları. Zahida, bükmə məni ayə yazılmış kəfənə. Niyləyər ayə günah ilə bürünmüş bələnə. Başıma bağla Hüseyin qarəfini bəsli mənə. Ümidim var kəbi əvvəldə ağam imdada gələ. Oğlumun hörmətinə Həzrəti Zəhra da gələ. Mən sənə Həzrəti İmam-ı Əleyhissəlamın şücayətini arz edirəm. Nərimin bacımıza da xanım Zəhranın iffətini arz edirəm. Allah sizi xoşbəxt eləsin. Mən Gültəkin müəllimiyə bir daha göz aydınlığı verirəm. Və bir öz yazdığım kiçik bir qədər də bir daha sənə hədiyə olaraq deyirəm. İnşallah sonra müəllimlərimizi dəvət edəcəm, onların da hədiyələri var. Nə qədər ömür verib ibadət eylə Allaha. Haram işdən çəkinib sədaqət eylə Allaha. Oruç tut, hər gün namaz qıl, get tanrı dərgahına. Allahdan yaxşı dost mu var? İtayət eylə Allaha. Xümus payla, zəkat payla. Xumus ver, zəkat payla, qafal tanrı səcdəsinə Allahı yad etməyin kifayət eylər Allaha. Qəlbində dəm yaşat 12 imam sevgisini, Əhl-i Beyti sevərək şəhadət eylə Allaha. Din yolunda aşiq ol Əli Fatimə eşqinə. Ahirəti qazan deyə etmə şikayət Allaha. Dönmədin qəlbində Əhl-i Beyt sevgisi var. Hüseyin aşiqiyəm, etdim məhəbbət Allaha. İmam Hüseyin Əleyhissalam hürmətini Allah sizi qorusun, Allah sizi mən nədərdən qorusun deyirəm. Və xahiş edirəm, bir daha alqışlayaq bu günün bu gözəl ciddiyini. Mən sizlərə yalnız xoşbəxtlik arzulayıram. Allah sizi mən nədərdən